Aloşka. Ben ölüm. Seriöz mü gavariş? Mavi Dənizin sahilinde bədii filmi Azərfilm 1935-ci ildə çəkdiyi Azərbaycanın və SSR-nin ilk səsli kinosudur. Rus alimi ixtiraçı Pavel Tagerin kino tarixində inqilaba səbəb olan ixtirasından sonra dünyada çəkilən bütün filmlər onun sistemi üzrə səsləndirilir. Filmin əsas rejissoru Boris Barnett, ssenari müəllifi Clement Mintz, quruluşçu operatoru isə Mikhail Krilovdur. Baş rolları Yelena Kuzmina, Lev Sverdlin və Nikolay Kruçkov ifa edir. Bütün heyəti ruslardan ibarət olan bu filmdə ikinci rejissor kimi Səməd Mərdanov, köməkçi operator Mirzə Mustafayev, rejissor assistenti kimi Məhəmməd Əlili fəaliyyət göstərir. Moskvada təhsil alan Azərbaycanlı rejissor Səməd Mərdanov 4-cü kursda oxuyarkən filmin əsas rejissoru Boris Barnett tərəfindən bu filmə dəvət alır. Boris Barnett filmi Azərbaycanda çəkdiyindən və orada Azərbaycan ovqatının ön xəttə çıxarılması səbəbindən daha bir Azərbaycanlı mütəxəssisini, Məmməd Əlilini bu filmə asistent kimi dəvət edir. Filmin uğurlu alınmasında əsas səbəbkarlardan biri də ikinci rejissor Səməd Mərdanovun filmə əlavə etdiyi komik epizodlar olur. Onu da qeyd edim ki, filmdə yeganə Azərbaycanlı personaj Yusif obrazını da Rus aktyoru Lev Sverdlin ifa edir. Filmdə hadisələr əsasən 3 aktyorun üzərində qurulur. Xəzərin Azərbaycanın cənubunda Sar adasında yerləşən hissəsində iki balıqçı dostun, Yusif və Alyoşanın başına gələn macəralardan və onların Mariyaya olan sevgisindən bəhs edir. İki dost özlərini Mariyaya sevdirmək üçün bir çox vasitələrə əl atırlar ki, bu da filmin əsas komik hissəsini təşkil edir. 21, 22 muzikant. Dirijor, Müzikaya girer. Uca dağlar başında bir sürü koyun, bir sürü koyun bala, bir sürü koyun. Uzaktan bakmakla ben nice doyum, ben nice doyum bala, ben nice doyum. Müzikaya girer. Dünya kinosunun 100 illiyi münasibəti ilə ən nüfuzlu kinoşunaslar arasında keçirilən sorğuya əsasən, Azərbaycanın Mavi Dənizin sahilində filmi dünya kinosunun ən yaxşı 10 əsəri siyahısına daxil edilir. Heyətin ruslardan ibarət olmasına və 3 Azərbaycanlının köməkçi vəzifədə çalışmasına baxmayaraq, bu film Azərbaycan Respublikası Nazirlər Kabinetinin 7 may 2019-cu il tarixli 211 nömrəli qərarı ilə Azərbaycan Respublikasında dövlət varidatı elan edilən filmlərin siyahısına daxil edilir.